Laçın rayonunun Güləbir kəndindəyik. Prezident İlham Əliyevin Şərqi Zəngəzura səfəri çərçivəsində 2 gün əvvəl burada da təməl atılıb. Qeyd edim ki, Prezident İlham Əliyevin səfəri çərçivəsində bir sıra yaşayış məntəqələrinin təməl atılıb və artıq böyük qayıdış prosesinin sürətlənməsini biz şahidiyik. Güləbir kəndi işğal dövründə tamamilə dağıdılıb və buradakı evlər yaşanmış, yaşanmaz hala gəlib, çünki burada artıq yaşamaq mümkün deyil. Ona görə də yeni evlər tikiləcək burada, bu təməl atılan yeri görürsünüz. Burada yeni evlər tikiləcək və artıq Güləbir sakinləri evlər hazır olduqdan sonra öz doğma yurtlarına qayıda biləcəklər. Bizimlə birlikdə Məcburi Köçkünlərin Sosial İnkişafı Fondunun direktor müavini Vüqar İmranov Güləbir kəndindədir. Vüqar müəllim, əvvəlcə zəhmət olmasa məlumat verərdiniz Güləbir kəndi haqqında. Çünki bilirəm ki, Füzuli rayonunun Şükürbəli kəndində təməl atılıb. Əvvəlcə gəlin Güləbirdən danışaq ki, burada neçə ev olacaq, neçə ailənin köçürülməsi planlaşdırılır və proses neçə mərhələdən ibarət olacaq? Var müəllim, sizin incə vurğuladığınız kimi 2 gün öncə cənab prezident işğaldan azad olunmuş ərazilərə səfər etmişdi və bu səfər çərçivəsində hər birimizin bildiyi kimi bir neçə rayonlarda olmuşdu. Həmsinin də Laçın rayonunun Güləbir kəndində təməl qoyma mərasimində iştirak etmişdi. 2 gün öncə burada qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rzayevin təqdimatı ilə Laçın rayonunun Güləbir kəndinin təqdim olunma mərasimi, layihəsinin təqdim olunma mərasimi həyata keçirildi. Məlumat üçün nəzərinizə çatdırmaq istəyirəm ki, Laçın rayonunun Güləbir kəndi 581 evdən ibarət, fərdi həyat evlərindən ibarət başvuran üzrə layihələndirilmişdir. Təməl atılan yerə operatorımız Azər Qalayevdən də xahiş edirəm bizi müşahidə eləsin. Bax, bu gördüyünüz həmən bu yerdə cənab prezidentin iştirakı ilə təməl qoyma mərasimi həyata keçirildi. Məlumat üçün deyim ki, başvuran üzrə 581 evdən ibarət layihə hazırlanıbdır. Bu 581 evdən ibarət layihənin ilkin etapda 150-si inşa olunacaqdır. Və bununla da paralel olaraq həmsinin bir sıra infrastruktur layihələri, sosial obyektlər nəzərdə tutulmuşdu. Sosial obyektlər dedikdə mən 432 yerlik məktəbi nəzərdə tuturam, 80 yerlik uşaq bağçası, sağlamlıq mərkəzi, inzibati bina və s. bir sıra digər infrastruktur layihələri də nəzərdə tutulmuşdur. Vüqar müəllim, mən bilirəm ki, siz özünüz də bu kənddənsiniz və bura sizin doğma kəndinizdir. Bax, bu evlər görürsünüz, siz indi bizdən daha çox gəlirsiniz, gedirsiniz. Bura bu evlər dağılıb və güləbirtlilər qayıtmağı səbirsizliklə gözləyirlər və inşallah ki, uğurla başa çatdırılacaq bu layihə. Çünki dövlətin siyasəti, prezidentin siyasəti, prioriteti məhz ondan ibarətdir. Çünki mən bildiyim qədər həm də dövlət büdcəsinə dürüstləşmə aparılarkən işğaldan azad olunmuş ərazilərdəki bərpa və yenidən qurmaya ayrılan vəsait bir qədər artırılacaq. Həm də Füzuli rayonunda təməl atma olmuşdur Şükürbəyli kəndində. Onunla da bağlı zəhmət olmasa məlumat verərdiniz. Orada neçə ev tikiləcək və ora neçə ailənin və hansı mərhələlərlə qayıdışı planlaşdırılacaq? Mari müəllim, mən öncə onu deyim ki, Cəbrayıl rayonu Şükürbəyli kəndi 4 kəndin birləşməsi nəticəsində baş plan üzrə 1042 fərdi yaşayış evindən ibarət layihələndirilibdir və o kəndlər məsafəcə hansı ki bir-birinə yaxın olan kəndlərdir, onlar Şükürbəyli kəndində inşa olunacaqdır. Yəni xırda kəndlər birləşdirilib, biri bir kənd yaradılır. Orada da ilkin etapda 635 evdən ibarət birinci etapda fərdi evlərin tikintisi həyata keçiriləcəkdir və həmsinin orada da yenə infrastruktur layihələri, sosial obyektlər, baxça məktəb, musiqi məktəbi və s. bunların hamısı həyata keçiriləcəkdir. Və onu da məlumat üçün nəzərinizə çatırım ki, artıq Şükürbəyli kəndində xarabalıqların sökülüb tikinti meydançasından kənarlaşdırılması prosesi başlanıbdır. Yaxın zamanlarda tikinti altı ərazidə şagülü torpaq planlaşdırılması həyata keçiriləcəkdir. Təxminən sentyabr ayının, oktyabr ayında əsaslı tikinti prosesinə start veriləcəkdir. İnşallah, inşallah həm burada, həm də Şükürbəylidə uğurlar arzulayırıq bu prosesin iştirakçılarına və rəhbərlik eləyənlərə. İnanırıq ki, bu proses tezliklə başa çatacaq və məcburi köçkünlər üçün yeni və firavan bir həyat yenidən başlayacaq. Çox sağ olun, Mahir müəllim, təşəkkür edirəm. Mən bir şeyi də xüsusi olaraq qeyd etmək istəyirəm ki, məcburi köçkünlər bu 30 ildə
onsuz da dövlətimizin qayğısını xüsusi olaraq həmişə hiss edibdir öz üzərində. Ancaq biz hər birimiz yaxşı bildik ki, cənab prezident bütün çıxışlarında məcburi köçkünlər haqqında fikirlərini söyləyəndə söyləmişdi ki, biz 30 il öz ata-baba yurtlarından didərgin düşmüş insanlar üçün ən layiqli həyat tərzini təmin edəcəyik. Və bu günlərdə biz artıq bunları görürük. Nəinki Gülərbirtdə, Şükürbəylidə, ümumiyyətlə Qarabağda həyata keçirilən bütün layihələrin hamısı ən müasir texnologiyalar əsasında qurulur, ən gözəl, ən layiqli kəndlər, qəsəbələr salınır. Həmsinin də inşallah növbəti ilin, yəqin ki, sentyabr-oktyabr aylarında Gülərbirt kəndi tikiləcəkdir, Gülərbirtlilərin yolunu gözləyəcəkdir. İnşallah, minnətdarım sizə. Xatırladım ki, biz Laçın rayonunun Gülərbirt kəndindəyik. Məcburi köçkünlərin sosial inkişafı fondunun direktor müavini Vüqar İmranov bizə məlumat verdi. Burada aparılan və daha doğrusu aparılacaq işlər və hazırda gördüyünüz kimi burada kəndin təməli atılıb və evlər tam hazır olduqdan sonra Gülərbirtlilər artıq öz evlərinə qayıda biləcəklər. Qeyd edim ki, bu ildən Laçına qayıdış başlayacaq və Laçın şəhəri, Sus və Zabux kətlərində artıq bu ildən məskunlaşma başlayacaq.